Uşaqların planşetlərdən istifadəsi son illərdə kəskin şəkildə artıb. Xüsusilə yay aylarında uzun müddət nəzarətsiz planşet istifadəsi, yanlış vəziyyətdə oturmaq, hərəkətsizlik, duruş pozuntuları və skolioz riskini artırır. Düzgün olmayan duruş skelet sistemində problemlərə, əzələ və oynaq deformasiyasına səbəb olur. Türkiyədə qız uşaqlarında onurğa əyriliyi oğlanlara nisbətən 10 dəfə çoxdur. Bu sözləri Yalova Universiteti Tibb Fakültəsinin qurucu dekanı və rektoru professor doktor Vefik Arıcan deyib. Onun sözlərinə görə uşaqlarda skolioz son illərdə təxminən 2 dəfə artıb. Həkim iddia edir ki, uşaqların planşet istifadəsi məhdudlaşdırılmalı və nəzarətsiz istifadənin qarşısı alınmalıdır. Vefik Arıcan bildirib ki, uşaqların planşet istifadəsini izləyən və məhdudlaşdıran proqramlardan istifadə etmək vacibdir.